Qənimət bəy, Baş Qırğızıstanda bu günlərdə keçirilən bu etiraz aksiyaları son dərəcə qeyri-adidir, əsl siyasi hadisələrdir və mən də öz Facebook səhifəmdə bu barədə video paylaşmışam, yazı yazmışam. Yeri gəlmişkən imkan olsa həmin aksiyalardan görüntüləri siz də izləyicilərinizə təqdim eləsəz çox yaxşı olar. Rusiyada demək olar ki, bütün siyasi qüvvələr susdurulub. Rusiya rəhbərliyi onsuz da avtoritardır, amma Ukrayna ilə savaşı bəhanə edib. Bütün siyasi qüvvələrə siyasi mübarizəni faktiki qadağan edib. Hökumətlə razılaşmayanlar ya Rusiyanı tərk ediblər, ya həbs olunublar, yaxud da susmağa məcbur olublar. Beləliklə, Rusiyada siyasi fəaliyyət minimuma endirilib. Hətta Navalny kimi populyar siyasi liderin müdafiəsi üçün də artıq etiraz aksiyaları keçirilə bilmir. Amma belə bir məqamda, sizin də dediyiniz kimi, Baş Qırğızıstanda bir milli fəalın, fail alsın olun, həbsi 20-30 dərəcə şaxtada minlərlə insanı səfərbər elədi məhkəmənin qarşısına, sonra da o böyük bir etiraz aksiyasına, günlərlə davam edən etiraz aksiyasına çevrildi. Mən qısaca deməli Baş Qırğızıstanda baş verənin mahiyyətini demək istəyirəm. Sonra bunun Rusiya üçün nə demək olduğunu izah eləmək istəyirəm. Əvvəla bu fail Alsınov ekoloji fəaldır. Oradakı deməli Kaştau meşelerinin, çəmənliklərinin qorunması ilə bağlı ekoloji bir aksiyalara rəhbərlik eləmiş şəxsdir. Bilirsiniz, avtoritar rejimlərdə birbaşa siyasətlə məşğul olmaq təhlükəli olduğuna görə bir sıra hallarda belə ictimai fəallar daha asan populyarlaşırlar və həm də milli fəaldır. Açıq deyək ki, Başqırt suverenliyi üçün, Başqırt dilinin inkişafı üçün, Başqırtların milli mədəni inkişafı üçün çalışan Başqırt cəmiyyətinin rəhbəridir. Yəni milli azadlıq öz çaplarında mübarizəsi aparan insanlardır. Onların bir sıra əqidədaşları artıq siyasi məhbuslar, Rusiyada həbs olunublar. İndi belə bir adamın süni bir şəkildə, yəni o konkret olaraq qara xalq sözü işlədib çıxışında, bunu bütün dünya mediası izah edir ki, türk dillərində qara xalq sadə cəmaət mənasını verir. Amma onu guya milli ayrı seçkilik salırsam bəhanəsiylə 4 il müddətinə azadlıqdan məhrum ediblər. Yəni tam ədalətsizlik. Fail alsın o milli fəaldır. Müdafiəni haqq eləyir. Amma axı Baş Qırğızıstanda yox, bütün Rusiyada hansısa bir etiraz üçün imkan yoxdur axı. Amma buna baxmayaraq, deməli, bax indi gəlirik məsələnin əsl mahiyyətinə. Deməli, xalqlar lazım biləndə və çox istəyəndə istənilən situasiyada etiraz eləyə bilirlər. Bəli, baxmayaraq ki, müharibə vəziyyətidir, baxmayaraq ki, yüzlərlə insan siyasi məhbusdur, amma Başqırt xalqı öz milli fəalını müdafiə eləmək üçün çıxdı gəldi, amma onun xüsusi təyinatlarının qarşısında saatlarla direniş göstərdi, nə qədər adam döyüldü, həbs olundu, amma onlar indi zorakılığa əl atmadılar. Qar topu atmağa başladılar amuna qarşı. Amma direniş göstərdilər və bütün dünyanın diqqəti fail Alsınova cəlb olundu. İndi bununla əlaqədar olaraq mən Rusiya üçün bu faktın nə demək olduğuna toxunmaq istəyirəm. Birincisi, məlum oldu ki, Rusiyada etiraz potensialı əsasən qalıb milli respublikalarda. Çünki bir neçə ay öncə Dağıstanda da başqa motivlərlə olsa da aksiyalar keçirilmişdi. Daha öncə Yakutiyada deməli səfərbər olunmuş əsgərlərin həyat yoldaşları aksiya keçirmişdilər. Buryatiyada çox ciddi etirazlar var. Milli respublikalarda bu potensial qalıb. Bu bir faktor. Deməli, Rusiya rəhbərliyi ki, düşünür ki, siyasi rəqibləri əzib, Navalnini uzun müddətli həbsə göndərib, müxalifət partiyalarını Azərbaycanda olduğu kimi ya hökumətpərəst eləyib, ya da darmadağın eləyib. Heç kimə imkan vermir sərbəst toplaşmağa, amma deməli müxalifət olmayanda xalqlar çıxır meydana. Bax bu çıxdı ortalığa. Bax biz hər zaman deyirdik ki, Azərbaycan hökumətinə də bu aiddir. Ona görə mən bunun altını cızıram. Müxalifət, yəni strukturlaşmış, sistemli müxalifət olmayanda xalq özü son anda çıxır həmin o avtoritar rejimin qarşısına. İndi bu nə zaman olur, nə qədər tez-tez olur, bu başqa söhbətin mövzusu. Amma avtoritar rejime hətta müxalifətin tam məhv edilməsi də təminat vermir. Bax onu vurğulamaq istəyirəm. İstənilən zaman təşkilatlanmamış sadə xalq çıxır meydanları doldurur, necə ki bunu Başqırıstanda etdilər. Deməli,
Rusiyanın milli ucqarlarında belə bir potensial qalır. Və Rusiya hələlik Ukrayna savaşında ciddi məğlubiyyət yaşamır. Həm səfərbərlik eləyiblər, həm 500 min nəfər adamı kontrakta, müqaviləli xidmətə cəlb eləyiblər. 1 milyonluq demək olar ki, itkilərdən sonra orduya malik olublar hal-hazırda və say hesabına, qurbanlıq əskərlərin sayının çox olması hesabına Rusiya hələlik cəbhə xəttində balansı saxlayır. İqtisadiyyatda çöküş varsa da, amma bu çöküş hələlik o fəlakətli həddə deyil. Yəni, Rusiya əhalisi hələ hərbi məğlubiyyəti öz üzərində tam hiss eləmir. Deməli, Başqırdıstandakı hadisə göstərdi ki, əgər məğlubiyyət yaxınlaşarsa, Rusiyanın məğlubiyyəti fakta çevrilərsə, o zaman Kreml hazır olmalıdır ki, Başqırdıstanda baş vermiş etirazlardan bütün başqa milli respublikalarda ona bənzər etirazlar ola bilər. Və bu onun anonsu oldu ki, Rusiyada milli problem öz həllini tapmayıb. Bəli, bir neçə respublika istisna olmaqla əksər respublikalarda Ruslar deməli əhalinin əksəriyyətini təşkil edir. Yəni Rusiyada milli məsələ keçmiş SSR-dəki səviyyədə gərgin deyil. Amma yenə də çoxlu sayda milli respublikalar öz suverenliyi haqqında düşünürlər və Rusiyanın müharibədə məğlubiyyətə düçar olması Rusiyanın daxilində həmin o mərkəzdən qaçma tendensiyasını artıracaq. Ümumiyyətlə, təcrübə göstərir ki, Rusiyanın bu qədər böyük bir ərazidə öz dövlətini qoruyub saxlaya bilməsinin yolu real federallaşmadan və demokratikləşmədən keçir. Desentralizasiya olmasa, regionların həqiqi səlahiyyətləri olmasa, demokratiya olmasa, xalqlar nəhayət öz haqlarını əldə edə bilməsələr, Rusiya üçün milli problem də əlavə problem olaraq qalacaq. Bunun bizim üçün aidiyyəti nədən ibarətdir? Bir daha vurğulayıram. Birincisi ona görə aidiyyəti var ki, Azərbaycan və bütün avtoritar rejimlər regiondakı Rusiyaya baxır və onlar başa düşməlidirlər ki, heç Rusiyadakı vəziyyət qətiyyən sabit deyil. Hər zaman Rusiyadakı avtoritar rejimin başı bəlaya girə bilər. Birinci bunu anlamalıdırlar. İkinci onu anlamalıdırlar ki, hətta legal sistemli müxalifət olmayanda da xalqla üz-üzə qala bilərlər. Necə ki, Başqırdıstanda Rusiya xalqla üz-üzə qaldı. Və nəhayət, üçüncü onu anlamalıdırlar ki, onsuz da Rusiya avtoritarizminin Ukraynadakı məğlubiyyəti labüddür, zaman məsələsidir. O məğlubiyyəti nəzərə alsınlar, həmin o batmaqlı olan gəmiyə Azərbaycanı mindirməsinlər, dünyanı Azərbaycanın qarşısına almasınlar, mənasız şəkildə biz başqalarının mübahisəsinə qoşulmayaq, Azərbaycanın maraqlarını təhlükəyə atmayaq.